Mənim zəhmətkeş yox, cəfakeş bir adamdır. Mənim yadımdadır, mən ilk illər radioda işləyəndə Mustafa müəllim, mən orada birinci dəfə tanış olmuşdum. Onun bir verilişi gedirdi, daimi, teatr və musiqi. Və onu bizim gözəl diktorumuz Yusif Muxtarov oxuyurdu, bir-iki nömrəsini də mən oxumuşum. Deməli, təsəvvür edin ki, bu adam başqa müəlliflər gəlib mətni verir, gedir, rejissor, ondan sonra səs operatoru, səs rejissoru işləyirlər bunu. Amma Mustafa müəllim mütləq o yazılışda iştirak edirdi. Mütləq o prosesin içində olurdu. O ki, özü istədiyi kimi olsun. Bax, Mustafa müəllimi mən belə görmüşəm. Mən həm hekayə oxuyub, həm də uzun danışmaq istəmirəm. Bizim, deməli, Mustafa müəllimin Xan Şuşinski haqqında yazdığı kitabın təqdimat mərasimində Profesör Telman Əliyev gözəl bir söz demişdi. Demişdi ki, Xan Şuşinski necə oxuyursa, Mustafa Çəmənli də bu əsəri elə yazıb. Bundan böyük qiymət mənə belə gəlir ki, ola bilməz və bu həqiqətən də belədir. Mən isə deyirəm ki, Mustafa müəllimi tanımayanlar, onun Şələ adında essesini olsun. Hər kəsə vaxt tapa bilirdi, təkcə özünün olmasaydı. İş gücəlindən az qala özünü unutmuşdu. İş andıra qalmışlar, qutarmaq bilmirdi. Gecəsi, gündüzü, şənbəsi, bazarı yoxdur. Nə etmək? Bu da bir qismət idi. İstəsə, hər şeyi atıb gedə bilərdi. Amma buna da ürək. Axı ona əhatə edənlər, onunla bir yerdə işləyənlər vardı. Onları heç cür qoyub gedə bilmir. Bir də laf getmək istəsə belə, hara gedəcəkdi ki? Hər yer bir-birinin oxşarı, təkrarıydı. Hələ insanları, Allah sağlasın, çeşit-çeşit. Digər bunlara üz gözünü öyrəşsin, onları öyrən, tanı, əgər tanıya bilsən. Hansı yuvanın quşudur, içində heç olmasa birgə saatlıq dar günün dostunu tapacaqsan, burasını da Allah bilir. Axtarsan, əfəndilər demiş, heç bu mətləblər də onun üçün o qədər önəmli deyildi. Önəmli olan vaxt idi. Əla həzrət vaxt, macal. Macal tapa bilsəydi, bu il bu baharı doyunca sevəcəkdi. Baharda öz yamyaşıl çəmənləri, çəmənliklərdə bərquran rəngbərəng vəhşi çiçəkləri ilə, çiçəklənmiş meyvə ağaçları ilə, qövsü zehri dumduru göyü ilə qollarını geniş açıb, bu baharı qızı bağrına basacaqdı. Axır ki, bahar baharı qovuşacaqdı. Yazın baharın ömrü qısadır. Gəldiyi ilə ömrünü yaya verməyə bir olurdu. Bahar ayaq saxlayıb, ona qovuşmaq istəyən qızı gözləyə bilmirdi. Qabaqda adamı qarşılayan isti yay vardı. Bol bəhərli payız, qarlı qış axşamları vardı. Əslində bu qızın böyük bir istəyi də yoxdur. Ancaq onun istəyi hamının istəyindən fərqli idi. İnsafla desək, onun bu bazar iqtisadiyyətinə bağlanmış dünyadan elə böyük bir umacağı, istəyi də yoxdur. O, bu sürət əsrindən, xaoslu dünyadan bircə çimdik vaxt istəyirdi. Vaxt istəyirdi ki, bahar fəslini baharın özü kimi yaşaya bilsin. Allı günlü bahar adicə bir meh kimi başının üstündən əsib keçməsin. Amma baharı bazar edənlər, onu tənzimləyənlər, aylı ulduzlu gecələri, günəşli günləri, ilim fəsillərini qullanlar, hər şeyin təsvirini mavi ekranda görənlər qızın istəklərindən çox-çox uzaq adamlar idi. Onlar bircə şey bilirdilər. İş. İş. Bu zalim oğlunun işi də ki, qutarmaq bilmirdi. Heç pul olan yerdə iş qutarar. Bəs həyat, bəs Allahın sənə bəxş etdiyi ömür gün, bəs bu ayın ulduzlu gecələr, bəs deyirsiniz qarın içindən qorxa-qorxa boylanan bənövşəni bu qız görməsin.
özünə yuva qıran, bala çıxardan qaranquşun seyriləməsi. Arxası üstə yaşılılığa uzanıb, torpağın hərarətini duymaq qadağandımı? Bax, çiçəkdən çiçəyə qonan o bal arıları qədər də azad deyilik. Azadlıq ağzına gələni danışmaqdır və ya? Yox, bu azadlıq deyil. Axı, bu qız sizdən ev istəmir, Mercedes maşın istəmir. Adamın hər kəsə verdiyi, Allahın hər kəsə verdiyi baharı istəyir. O neyləsin ki, siz bu gözəllikdə baharı görmürsünüz, sevmirsiniz. Yaxşı, ötüb keçmiş əvvəlki baharlar sizə qurban olsun. Bari macal verin, qız bu baharı bahar kimi, sevdalı bir ürəklə yaşasın. Axı, iş qaçmır. İş hər zaman var. Baharsa gözləmir, ildə bircə dəfə gəlir. Ömürdəki çox qısadır. Siz pulu sevin, işi sevin, restoranlar küncündə xumarlanmağı, qeybət eləməyi sevin. Amma baharı özü qədər sevən bu qızın əlindən bahar fəslini almayın. Qoyun köpüklənə-köpüklənə üzü arana axan yaz çaylarına doyunca baxsın. Çələn çiçəklərindən çələk toxsun. Səs-səsə vermiş quşların nəğməsinə qulansın. Yam-yaşıl yarpaqları, yam-yaşıl gözləriylə öpüb oxşasın. Hər nə istəyirsiniz seçib götürün, təhcə bu qızın bahar könlünə toxunmayın. Qoyun baharı, bahar kimi.